ƏF məsələləri komissiyasının video konfrans formatında iclası keçirilib. İclasda komissiyaya daxil olan müraciətlərdən yüzdən çoxuna baxılıb. Novruz bayramına qədər bütün müraciətlərə baxılması gözlənilir. Bu gün ƏF komissiyasının iclası keçirildi. Həmin iclasda vətəndaşların mətbuat xeyallarının müraciəti əsasında onların əf olması xahişi ilə prezidentə müraciətlərinə baxıldı bu bildiyiniz kimi ƏF İnstitu Prezidentin konstitusiya ilə verilmiş müstəsna səlahiyyətinə aid olan məsələdir. Ona görə də ƏF komissiyası bu məsələləri araşdıraraq hansı şəxslərin fərdi qaydada əhf olunması məsələsinin məqsədəuyğun olduğunu müəyyənləşdirir və bununla bağlı da ə, müzakirələr aparılır və müzakirələr nəticəsində ə, əldə olunan nəticələr ə, ölkə prezidentinə tövsiyə olunur ə hesab edirəm ki, bu institut Azərbaycan da həm də prezident tərəfindən həyata keçirilən bir humanizm prinsipinin bir göstəricisidir və dəfələrlə ölkə prezident tərəfindən məhbusların nəfsü əhf olunması onu göstərir ki, ölkədə bu prinsip məhkəmə qərarlarından sonrakı dövrdə hər hansı bir şəkildə cəza çəkməyə məhkum olunmuş insanların bağışlanması üçün yenidən cəmiyyət həyatına qatılması üçün imkan yaradır. Çox səmərəli müzakirələr aparılır, diqqətli müzakirələr aparılır. Bu müzakirələr də davam eləyir. İcazlar bu həftə içində də ola biləsin, önümüzdəki günlərdə də davam edəcəkdir.